Əvvəlcə onun altını cızmaq istəyirəm ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın İlham Əliyevlə görüşdən sonra verdiyi Qarabağla bağlı, Azərbaycan-Ermənistan münaqişəsi, sülh prosesi ilə bağlı verdiyi bəyanat olduqca önəmliydi. Tale yüklü hətta demək olar. Bundan əvvəl də bir dəfə demək, Türkiyə Prezidenti bənzər bir açıqlama vermişdi. Demək ki, həmin o Qarabağdakı antiterror əməliyyatından sonra Azərbaycandakı yeni bir ritorika başladı Zəngəzur, Zəngəzurla bağlı. O zaman Türkiyə Prezidenti gəldi Naxçıvana və oradan bəyanat verdi ki, biz koridoru keçirəcəyik buradan, çünki Ermənistanın da marağına uyğundur. Amma Ermənistan yox desə, Azərbaycanda o zamana qədər tətbiq olunan formirovqanı dəyişdi. Demədi ki, zorlanalar qardaşlarımız. Dedi ki, o zaman biz dönüb İrandan keçərik o koridoru və Ermənistan başa düşər ki, bu koridor onun da xeyrinədir. Həqiqətən də Ermənistan indi başa düşür və prinsipcə o kommunikasiyaların açılmağı ilə bağlı ciddi bir problem yoxdur. Sülh sazişi imzalansa, hər yerdə kommunikasiyalar açılacaq və bütün regiondakı kommunikasiyaların hamısı işlək vəziyyətə gəlib düşəcək. Və Türkiyə prezidenti bu dəfə də gördü ki, deməli onun açıq mövqə qoymağına ehtiyac var. Ona görə də birbaşa İlham Əliyevin iştirakı ilə çox bir mənalı bəyanat verdi. Mən hörmətli izləyicilərimizin, bəlkə hamısının deməli, xəbər olmayıb, o bəyanatdakı əsas məqamlara diqqətini cəlb eləmək istəyirəm. Deməli, Azərbaycan-Ermənistan sülh prosesi ilə bağlı Türkiyə prezidentinin bəyanatında 3 əsas tezis vardı. Birinci tezis, çox yaxşı sülh üçün fürsət yaranıb, bu fürsəti qaçırmayın. Baxın, bu bizə açıq çağırış idi ki, yaxşı fürsət yaranıb, realdır bu fürsət, Ermənistan çox ciddi addımlara gedir, indiyə qədər bizim təsəvvür eləyə bilməyəcəyimiz şəkildə hətta öz konstitusiyasını, gerbini belə dəyişir. Bir mənalı şəkildə açıq deyir ki, mən Azərbaycanla da, Türkiyə ilə də sülh istəyirəm, heç bir separatizmi bundan sonra dəstəkləməyəcək. Hətta fikir verin, İlham Əliyevin müttəfiqlik bəyanatı imzaladığı Rusiya rəhbərliyi oradan imkan vermir, ermənilər sakit otursun ki, yox, sizi Qarabağa qaytaracaq. Amma Paşinyan Ermənistanda imkan vermir bir nəfər Qarabağ Ermənistana desin ki, biz qayıtmaq istəyirik Qarabağa. Qutardı bu söhbət ki, bitdi. Elə belə deyil ki, deməli, həmin o separatçıların başçısının mühafizəçisi də həbs olunub orada. Deməli, onların üzərində o separatçıların, ruslarla əlaqəli olan separatçıların üzərində böyük bir baskı yaradıb Paşinyan hökuməti və həqiqətən də bu boyunduruqdan xilas olmaq istəyir. Bəli, ilk növbədə öz xalqının marağına görə, bizə işlədiyinə görə yox, öz xalqının marağına görə, amma o öz xalqının marağını dərk eləyib, o istiqamətdə addım atdığı kimi biz də öz xalqımızın marağını dərk eləyib, həmin istiqamətdə addım atmalıyıq və bu baxımdan Azərbaycan ictimai rəyi üçün Türkiyə prezidentinin açıqlamaları çox önəmlidir. Bir daha vurğulayaq deməli. Birinci tezis nə idi? Gözəl fürsət yaranıb. Sülh üçün bu fürsəti qaçırmayın. İkinci tezis nə idi? İkinci tezis bundan ibarət idi ki, Erdoğan üçüncü tərəflərə çağırış etdi ki, prosesi zəhərləməyin. Baxın, çox önəmlidir. Kimdir bu prosesi zəhərləyən? Siz görürsünüz, hamı görür, Erdoğan da görür ki, Avropa Birliyi, ABŞ hər şey edir ki, bu sülh həll olunsun. Deməli, o masanı vurub dağıdır, gedib onun nazı ilə oynayırlar, onu gətirirlər sülh prosesinə. Bu hiççə ilə qalxır masadan, gedib onu gətirirlər. Bəs bu prosesi pozan kimdir? Əlbəttə ki, Rusiyadır. Və Türkiyə prezidenti çox açıq şəkildə bu prosesi zəhərləyən üçüncü tərəflərə mövqe bildirdi. İmkan verin, bu Azərbaycanla Ermənistan nəhayət sülhə gəlsinlər. Zəhərləməyin prosesi. Çox açıq və net mövqeydi. Mən təşəkkür bildirirəm bununla əlaqədar olaraq Türkiyə prezidentinə. Və üçüncü tezis, o da çox önəmliydi. Nə dedi Türkiyə prezidenti? Dedi ki, bu günlərdə Azərbaycan Ermənistan sərhəddində baş vermiş qanlı toqquşmaların da daha təkrar olunmasını istəmirik. Baxın, bax həmin o hadisə baş verəndə sonuncu toqquşmada bizim bir hərbçimiz yaralanmışdı. Sonradan məlum oldu ki, onu Ermənistanda Rusiya pərəs hərbçilər atmışlar, o atəşi pozmuşdular. Və Ermənistanda böyük hərbdə dəyişiklik həyata keçirdi Paşinyan buna görə. Böyük yoxlamalar, təftişlər, neçə nəfər vəzifəli şəxs işdən çıxarıldı buna görə. Amma o zaman mən demişdim ki, daha sərt olmamaq olardı. Yaxşı, Allah şəfa versin. Bizim bir hərbçimiz yaralanıb. Amma prinsip etibarilə bu savaşda neçə min bizim hərbçimiz yaralanıb? Hər hərbçinin yaralanmağını bir savaş riskinə dönüşdürmək olmaz. Bizim deməli sərt reaksiyamıza faktiki
Erdoğan tərəfindən də diplomatik bir yolla etiraz vardı və bunun nəticəsini bugün gördük biz, daha doğrusu dünən. Deməli, Azərbaycanın Müdafiə Nazirliyi açıqlama yayıb ki, Azərbaycan Ermənistan sərhəddində ateşkəs pozulub, filan yerdə mövqelərimiz ateşə tutulub, amma biz cavab ateşi açmamışıq. Sərhəddəki sülhü saxlamaqdan ötürü, ateşkəsi saxlamaqdan ötürü. Deməli, biraz təmkinli də olmaq olar. Və mən bunu Müdafiə Nazirliyinin davranışındakı bu dəyişikliyi Türkiyə prezidentli, hörmətli Erdoğanın mövqeyi ilə əlaqələndirirəm. Bəli, Türkiyənin və onun prezidentinin mövqeyi Azərbaycan üçün hal-hazırda çox önəmlidir. Nə ilə əlaqədardır bu, bilirsiniz? Bir neçə səbəb var burada. Birincisi, əlbəttə ki, mənəvi baxımdan Türkiyə 2-ci Qarabağ savaşında bizə elə bir dəstək verib ki, Azərbaycana kim rəhbərliyi eləyir eləsin, deməli, o qardaş dəstəyinin müqabilində bizim üzərimizdə bir mənəvi öhdəlik yaranıb ki, Türkiyə ilə biz öz hərəkətlərimizi müəyyən qədər sinxronlaşdırmalıyıq. İkincisi, hərbi baxımdan. Hərbi baxımdan bizim hərbi uğurlarımızın arxasında Türkiyənin gecə-gündüz əməyi var. O ildə neçə dənə təlimlər keçirilir. Bütün silahları, ən müasir silahları belə akıntıya qədər, fırtına artilleriya sistemlərinə qədər. Müdafiə Nazirliyinin, Türkiyə Müdafiə Nazirliyinin sifarişlərini başa çatdırmamış Türkiyə ən müasir silahlarının bir hissəsini Azərbaycana göndərir. Bu dərəcədə bizim silah təhsilatımıza kömək edirlər. Birlikdə bir sıra silahların istehsalını həyata keçirdirlər. Bizə həqiqətən də Türkiyə ordusu kimi baxırlar, Türk ordusu kimi baxırlar. Ona görə də bu əlbəttə ki, hərbi baxımdan da bir tərəfdən bizi gücləndirir, amma açıq demək lazımdır. O bir tərəfdən də Azərbaycan ordusunun asıllığını yaradır. Və ona görə də hərbi baxımdan da bizim Türkiyəsiz böyük bir savaşa girməyimiz böyük bir avantura olar, başa düşülməz ağır bir səhv olar və ona görə də Azərbaycan hakimiyyəti bunu da nəzərə almalı. Və nəhayət, İlham Əliyev fərqindədir. Hər nə qədər bunu arzulamasa da, amma fərqindədir ki, yox axı, deyəsən, dünyada qüvvələr nisbəti Rusiya avtoritarizminin əleyhinə dəyişir. Xüsusilə də Navalnyin öldürülməsindən sonra o da görür ki, bütün dünyada daxili siyasi qərarlar verilir ki, indiki Rusiya hakimiyyətinə heç bir gələcək şansı tanınmayacaq. O məğlub edilməlidir və məğlub olacaq. O zaman Azərbaycan hakimiyyətinin söykənə biləcəyi böyük güc kölgəsinə sığına biləcək, bularaq öyrəşiblər kölgədə olmağa. Kölgəsinə sığına biləcəkləri böyük güc ancaq Türkiyə qalır. Onu görə də hesab edirəm ki, Türkiyə prezidentinin bu açıqlamaları Azərbaycan tərəfindən ignor edilməyəcək. Azərbaycan hakimiyyəti bir daha götür-qoy eləyəcək ki, Kremldən gələn təlimatlarla, yaxşı, məni eşitməyə bilərsiniz, xalqı eşitməyə bilərsiniz, amma Türkiyəni eşitməməyi bədəli ağır olar Azərbaycan dövləti üçün. Mən hələ iqtisadi baxımdan bunun nə demək olduğunu üzərinə getmək istəmirəm. Çünki bunu real saymıram. Hesab edirəm ki, Azərbaycan hakimiyyəti hesablaşacaq bu mövqe ilə. Və Rusiyadan gələn o təlimatları süründürüb orada vəziyyətdən çıxmağa çalışacaq. Və Rusiya da bunu görür, təzyiqləri artırır. Baxın, axır günlər nə idi bu bir-birinin ardınca bəyanatlar gəlir? Qarabağa ermənilər gəlsin, biz təminat verəcəyik. Biz olmasaydıq, onlar salamat çıxa bilməzdi Azərbaycan ordusunun əlindən. Belə bəyanatlar bunlar hamısı Azərbaycana təzyiqlərdir. Onlar Azərbaycandan öz orduları üçün burada daimi qalma statusu tələb edirlər. Nə qədər ki, Ukrayna çöllərində tam hərbi məğlubiyyət yaşamayıblar, Azərbaycan hakimiyyətində təzyiqlə, deməli, özləri üçün gələcək təminat almaq istəyirlər. Azərbaycan buna getməməlidir. Azərbaycanın milli maraqları tələb edir ki, Rusiya Azərbaycanı da, Ermənistanı da, Gürcistanı da nəhayət tərk eləsin. Nəhayət Cənubi Qafqaz qarşılıqlı müharibə zonasından, etnik separatizm zonasından inkişaf və rifah regionuna çevrilsin. Bunun üçün gözəl, unikal imkanlar yaranıb və Türkiyənin burada pozitiv rolu bizim üçün əlavə təminatlar yaradır. Azərbaycan xalqı da öz taleyinə, belə deyək də, müşahidəsi kimi yanardan baxmamalıdır. Mövqe ifadə edin, ən müxtəlif formalarla, heç olmasa sosial şəbəkələr üzərindən mövqe ifadə edin. Yüz minlər mövqe ifadə eləməlidir. Bizi, Azərbaycanı Rusiyanın yedəyinə salmaq olmaz. Biz onun orbitinə qayıtmaq istəmirik. Azərbaycandan bir anti-Avropa layihəsi düzəltmək olmaz. Buna siz etiraz eləməlisiniz. Bütün Azərbaycan xalqı etiraz eləməlidir. Və çox yaxşı haldır ki, Türkiyənin bu məsələdə mövqeyi olduqca, belə deyək, müsbətdir. Azərbaycanın qərbə inteqrasiyasına müəyyən bir zəmin yaradır. Ən əsası Rusiyanın hegemonluğundan çıxmağına şərait yaradır.